Hazırda Laçında heç bir ictimai nəqliyyat yoxdur. Aptik və xəstəxanalar, məktəblər, uşaq bağçaları və digər təşkilatlar da işləmir. Ancaq şəhərdə elektrik su təchizatı və mobil və internet əlaqəsi var. Və bunlar Laçında qalan ermənilər üçün pulsuzdur. Rusiya mediasında Laçın dəhlizi barədə hazırlanmış növbəti reportajda belə deyilir. Müharibədən əvvəl Laçın şəhərində təxminən 2200 erməni yaşayıb. Döyüşlər bitdikdən sonra isə yalnız 150 nəfər və ya 70 erməni ailəsi geri dönüb. Şəhərdə banklar və bankomatlar da işləmir. Qida və digər malların satıldığı yalnız 2 pərakəndə satış məntəqəsi var. Laçında 3-4 artsaq polisi də fəaliyyət göstərir. Lakin hər şey əsasən Rusiya sülhməramlıları tərəfindən idarə olunur. Laçındakı xəstəxana binası da sülhməramlılara təhvil verilib. Şəhərdə heç bir məktəb işləmədiyindən 11 erməni uşağı hər gün Ermənistanla sərhəddə yerləşən Zabux kəndindəki Qaregin Nijdi adına məktəbə gedib gəlir. Bu məlumatları Rusiya müxbirinə Qondarma Kaşatak rayonunun başçısı Muşik Alaverdiyan və Laçında hələ də sülənən digər ermənilər verib. Bəzi ermənilər deyir ki, Laçın bizim vətənimizdir və biz burdan heç yana gedən deyilik. Hətta Ermənistan hökumətindən qalan 2000-ə yaxın erməninin də şəhərə qayıtması üçün şərait yaradılmasını tələb edənlər var.